Bakıda baş vermiş maraqlı qəza ana kameraya düşüb. Avtosfer az xəbər verir ki, Azadlıq prospektinin Binəqədi rayonu ərazisindən keçən hissəsində yol nəqliyyat hadisəsi baş verib. Belə ki, BMW X6 markalı avtomobilin sürücüsü qarşıdakı avtomobil sola döndüyü üçün qəfil əyləci basıb. Bu zaman arxadan gələn VAZ 2107 markalı avtomobilin sürücüsü onunla toqquşmamaq üçün maşını sağa çəksə də, yol ayrıcında gözləyən Mercedes markalı avtomobilə çırpılıb. Bu arada yol kənarında dayanmış piyada son anda geriyə çəkilərək avtomobil tərəfindən vurulmaqdan qurtulub. Jiqulinin sürücüsü avtomobildən çıxaraq BMW X6-ya etsə də, sonuncu heç nə olmamış kimi yoluna davam edib.